Paytaxtın Sabunçu rayonu Qızılqum çimərliyinin ərazisində 3 nəfər çimərkən batma təhlükəsi ilə üzləşib. Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Qızılqum dalğıc axtarış qrupuna xilas ediciləri tərəfindən keçirilən xilas etmə əməliyyatı sayəsində dənizdə batma təhlükəsində olan 48 yaşlı Avtandil Cəmalov, 19 yaşlı Tural Cəmalov və 17 yaşlı Vüsal Cəmalov xilas edilərək həkim briqadasına təhvil verilib. Gəl,